Salam əziz tamaşaçılar, vaxtınız xeyirli olsun. Yenə biz sizin qarşınızdayıq və düşünürəm ki, əgər biz gəldiksə, deməli sağlamlıqla bağlı məsləhətlərimiz var. Diqqətiniz bizdə olsun, yerinizi rahat edin. Biz sağlamlıqdan danışacağıq, sizin sağlamlığınızdan danışacağıq. Bugün isə sadəcə sizin deyil, eyni zamanda xüsusilə övladlarınızın sağlığından danışacaq. Çünki dəvət etdiyimiz həkim kifayət qədər maraqlı mövzu ilə bizə gəlibdir və düşünürəm ki, bərabər edəcəyimiz söhbət ilə məhz sizin üçün ən önəmli məlumatlardan sayılacaqdır. Beləliklə, sağlam olaq efirdədir. Orqanizmdə ən güclü əzələ çeynəmə əzələsidir. Bir addım atmaq üçün 200 əzələni hərəkətə gətirmək lazımdır. Burnumuz 50 mindən artıq qoxunu yadında saxlaya bilir. İnsan sümüyünün 31%-i sudan ibarətdir. Bu qədər mükəmməl yaradılmış orqanizmimizi daha yaxından tanımaq və qorumaq üçün sağlam olaq sizinlədir. Bəli, biz başladıq və qeyd etmək istəyirəm ki, hal-hazırda arxadakı bax, bu izdiham, bu gənclər Bakı Kompüter Peşə Liseyinin tələbələridir. Sizləri alqışlayıram. Bax, bu tələbə yoldaşlarınızın timsalında və təbii ki, liseyin rəhbərliyinə də buradan salamlarımızı çatdırırıq. Təşəkkür edirik bugünkü dəstəyinizə və iştirakınıza görə hər birinizə. Bugün proqramın birinci və ikinci hissələrindən danışacaq. Öncə mən təbii ki, ənənəvi olaraq məlumat verməliyəm. Birinci hissədə biz hər həftənin, bax bu üçüncü günü, çərşənbə günündə mərkəzi klinikanın məsələ təşkilatı dəstəyi ilə proqramımıza baxırsınız. Və demək ki, mərkəzi klinikadan dəvət etdiyimiz həkimlə söhbətimiz davam edəcək. Bu həkim məhz elə uşaqlarda nevroloji problemlərdən danışacaq. Yəni, pediatr, nevropatoloq dəvət etdiyimiz həkimimiz xüsusilə də uşaqlarda beynin inkişafından və bir çox bu inkişaf prosesindəki ləngimələr, arada baş verən xəstəliklər, ağırlaşmalar və təbii ki, müxtəlif hansı səbəblərə bağlıdır, necə yanaşmaq lazımdır və müalicəsi hansı hallarda, xüsusən epileptik hallardan, epileptik uşaqlardan da söhbət gedəcək. Yəni, diqqətiniz bizdə olsun. Heç də bu demək deyil ki, uşaqda bir problem yoxdursa, heç bir problem olmayacaq. Problem ola bilər, hansı hallara diqqət yetirmək lazımdır, diqqətiniz bizdə olsun. Bəzən kiçik bir yanlışımızdan çox ciddi ağırlaşmalara qədər biz üzləşə bilirik. Bu proqramın birinci hissəsində, verilişimizin ikinci hissəsində isə sağlam olaq deyirik, amma faydalı məsləhətlərdə hər zaman biz veririk. Siz buna nə dərəcədə əməl edirsiniz? Bu isə sizin öz öhdənizdə qalıbdır. Söhbət ondan gedəcək ki, bir çox hallarda, xüsusilə hər zaman mən şəxsən ilə bunu vurğulayırım, şəkərli diabetdən əziyyət çəkən insanlar gedirlər həkim endokrinoloqları ən yaxşı halda. Həkim endokrinoloqa müraciət edirlər. Bəli, bu doğru bir qərardır. Şəkərli diabetdən əziyyət çəkən insanlar daimi olaraq həkim endokrinoloqun nəzarətində və müalicəsini almalıdırlar. Bu olmalıdır. Amma bəzən isə heç bundan xəbərdar olan insanlar yoxdur. Məsələn, sizin şəkəriniz varmı? Məsələn, orta yaşının, yaşlı insanlara mən müraciət edirəm. Xanımlara müraciət edirəm. Klimakterik sonrası, vəziyyətdən sonra, yəni periyoddan sonrası postmenopoz dövründə olan xanımlara müraciət edirəm. Yaşı 40 yaşından yuxarı olan bəylərə müraciət edirəm. Şəkərli diabetiniz varmı? Əgər ən son nə zaman yoxlatdırmışsınızsa, o yadınızda deyilsə və ya çoxdandır qanda şəkərin səviyyəsini müayinə etdirib yoxlatdırmamışsınızsa, diqqətiniz bizdə olsun. Onun əlamətlərini vurğulayacaq. Hansı əlamətlər olarsa, şəkərli diabet olmaq ehtimalı var. Və təbii ki, insulin haqqında özəlliklə mədaltı vəzin sekresiyası bu yöndən çox önəmli. İnsulin haqqında bizim sizlərə məlumatımız olacaq ki, proqramın ikinci hissəsində bu haqda söhbət gedəcək. Niyə önəmlidir? Çünki hər zaman vurğulayaraq şəkərli diabetdən əziyyət çəkən insanların heç bir ağrısı olmadan qəfil dünyasını dəyişə bilirlər və ya qəflətən insult dediyimiz beyin infarktını yaşaya bilirlər. İşemik insultdan söhbət gedir, miyokard infarktından söhbət gedir və ətrafların itirilməsindən, qangrenalardan söhbət gedir. Bax, bunların yaranmaması üçün ən başa qayıtmalıyıq. Necə bu məsələdən yayınmaq lazımdır və nə etmək lazımdır? Bu haqda məlumatlar proqramı ikinci hissəsində düşünürəm ki, hər iki hissə çox önəmlidir. Diqqətiniz bizdə olsun. Mən həkimimizi dəvət edirəm. Beləliklə, həkimimiz mərkəzi klinikadan dəvət etdiyimiz pediatr nevropatoloq Fəxriyə Həsənovadır. Salam, xoş gəlmişsiniz. Necəsiniz? Çox sağ olun, yaxşıyıq.
Bugün biz çox önəmli bir mövzudan bəhs edirik. Uşaqlardan çünki söhbət gedəcək. Hər zaman biz hər bir mövzu əslində önəmlidir. Amma uşaqlar dedikdə bizim hər bir ailənin ümid yeridir. Yəni, hər bir ailənin çox incə bir yeridir. Elə bir məqamdır ki, həm dövlətimiz üçün, həm ölkəmiz üçün, həm millətimiz üçün, həm ailəmiz üçün, həm fərd olaraq, bir valideyn olaraq hansı anlamda, hansı prizmadan baxsa çox önəmlidir və özümüz üzərimizdə o qədər əsmirik ki, uşaqlarımızdan söhbət gedəndə biraz daha çox ciddi yanaşırıq buna. O yüzden valideynlərə düşünürəm çox önəmli bir məqamlar burada açıqlanıyor olacaq biz və söhbətimizə. Məncə də diqqətlə izləsinlər. Başlayaq o zaman. Buyurun, zəhmət olmasa. Əyləşin, Fəxriyyə xanım. Öncə biz bir mütəxəssis fikrini eşidək. Yəni, çox fikirlər var. Uşaqlardan söhbət getdikdə hər zaman yanlış bir anlam var ki, uşaqlar böyüyün kiçik modelidir. Əslində belə deyil. Uşaqlar böyüyün kiçik modeli də deyillər və ayrıca bir şəxsiyyətdir, fərddir və onun inkişafı istər sizin aspektinizdən, yəni nevroloji baxımdan, istər digər orqan və üzvlər baxımından mərhələli bir şəkildə baş verir və təəssüflər olsun ki, bəzən bu mərhələlər zamanı müəyyən problemlər yaşadığı zaman sonradan bu ağırlaşmalarla da özünü göstərə bilir. Amma beyin burada ən başda gələn orqanlar, xüsusilə də həm böyükdə, həm uşaqda, xüsusilə uşaqdan söhbət gedirsə, ağırlaşması da daha ciddi olur. Sizin fikrinizcə, çünki daha bizim üçün vacibdir bu, mütəxəssissiniz, uşaqlarda beynin inkişafı necədir? O haqda bir məlumat alaq. Bəli, doktor. Əvvəlcə hamını salamlayıram bütün izləyicilərimizi. Tamamilə düzgün, yəni haqlı qeyd elədiniz. Ətrafımızdakı insanlar uşağı böyüyün kiçik modeli kimi düşünürlər. Amma qətiyyən belə deyil. Ümumiyyətlə, sualın özü çox geniş və çətin bir sualdır. Amma bacara bildiyim qədər izah eləməyə çalışacaq. Uşağın sinir sistemi haqqında danışanda bu cümləni desək, səhv eləmərik. Yəni, sinir sistemi döllənmədən etibarən inkişaf eləməyə başlayır və ərgənliyin ən axırıncı zamanına qədər davam edir. Əslində, belə deyə bilərik ki, sinir sistemi inkişafı ömrün axırına qədər davam edir. Yəni, sinir sisteminin inkişafı bitmir. Müəyyən dövrlərdə də yenə dəyişikliklərə uğruyur və dəyişikliklər baş verir. Bunu rəqəmlər verərək daha aydın izah eləyə bilərəm. Məsələn, belə deyək, normal yeni doğu vaxtında doğulmuş bir uşağın baş ölçüsü 35 cm bərabər olur. Böyük insanlarınki isə sizin, mənim, yəni normal insanların, böyük adamların baş ölçüsü ortalama 55 cm olur. 52-58 arası, amma ortalama götürsək, baş çevrəsini nəzərdə tuturuq, bəli ki, bizim nevroloji müayinədə çox vacibdir. 55 cm-dir ortalaması. Yəni, buradan nəyə fikir veririk? Böyük insanda baş ölçüsü 55, bir yaşına gələndə isə, yeni doğulmuşun ki, 35 olmasına baxmayaraq, artıq 45 cm-ə gəlib çatır başın ölçüsü. Bu baş çevrəsi də nə ilə bağlıdır? Yəni, onun kəllə qutusunun içindəki beyin inkişafı ilə bağlıdır. Yəni, beyin nə qədər normal sürətlə inkişaf eləyəcəksə, oradakı baş çevrəsi də ona uyğun şəkildə inkişaf eləyəcək. Yəni, bu dediyimizdən belə çıxır ki, məncə buna analar və analığa namizəd olanlar daha diqqətlə qulaq alsınlar. Deməli, bizim uşağımızın beyin inkişafı bətin daxili dövrdə və həyatın ilk illərində çox önəmli bir səviyyədə inkişaf eləmiş vəziyyətdə olur. Və bu dövr bizim üçün çox önəmlidir. Bu, hansı dövrdür? Qeyd elədiyimiz kimi, sinir sisteminin inkişafı, yəni beynin inkişafı bətin daxili dövrdə daxil olmaqla ilk 3 yaş arasında demək olar ki, inkişafını çox hissəsini qət eləmiş olur. Və bu illəri niyə görə diqqətlə izləsinlər deyirəm, biz qızıl illər adlandırırıq uşağın həyatında. Yəni, altını cızaraq qeyd edirik. Qızıl illər adlandırırıq. Niyə görə? Çünki bu sinirin elə bir dövrüdür ki, ətrafda olan hər şey, elə bilin ki, bir naxış kimi, oya kimi, yəni yazı kimi hər şey o beynə yazılır. Naxışlar şəklində cızılır. Bunu daha aydın şəkildə belə izah eləyə bilərik sinirin quruluşu ilə bağlı. Yəni, sinir sistemi, dedik, bətin daxili dövrdən, döllənmədən başlayaraq inkişaf eləyir. Və bizim bütün ali fəaliyyətimizə cavabdeh olan sahə, yəni korteks dediyimiz, beyin qabığı dediyimiz sahədə sinir hüceyrələri, yəni neyronlar 100 milyarddan
artıqdır, 100 milyarddır. Və bu neyronlar bir-biriylə sinapslar, yəni bağlantılar şəklində əlaqə saxlayırlar. Məlumatları bir-birinə bağlantılar şəklində verirlər. Bağlantıların vasitəsilə verirlər daha doğrusu. Və döllənmə dövründə formalaşan və uşaq doğularkən artıq beyin qabığı formalaşmışdır. Ancaq buradakı sinapslar, hansı ki 100 milyarda yaxın çatır bu sinapslar və bunların vasitəsilə sonra bağlantılar yaranacaq. Sinapsların inkişafı isə demək olar ki, bağlantıların inkişafı azdır və hətta belə deyərdik, yox dərəcəsindədir. Yəni, yeni doğulan bir uşaqda. Mən təkrar vurğulamaq istəyirəm buradan. Instagram ünvanıma suallarınızı yazıb göndərə bilərsiniz, əziz tamaşaçılarımız. Təbii ki, biz hal-hazırda Fəxriyə xanımla uşaqlarda məsələ, belə deyək, beynin inkişafı, mərkəz sisteminin inkişafı, orada baş verən problemlər, müəyyən problemlər də burada müzakirə edəcək. Amma mütləq bu ünvana suallarınızı yazın, göndərin. Biz burada onu səsləndirəcək və xüsusilə də hər gün müxtəlif mövzular burada müzakirə olunur. Onlara dair istər təklifiniz, istər suallarınız olarsa, burada canlı şəkildə o suallara cavablandıra bilərik. Və doktor, biz vurğuladıq ki, mərkəz sinir sisteminin inkişafı, yəni baş beyni xüsusilə də inkişafı çox önəmlidir. Nədən? Çünki əgər bu inkişafda bir qüsur olarsa, burada inkişafda, inkişaf prosesində xüsusilə o qızıl müddət dediyinə 0-3 yaş arasında hər hansı problemlər yaşayarsa, ondan sonra bu əqli inkişafa da mənfi təsir göstərəcəkdir. Fiziki inkişafa da mənfi təsir göstərəcəkdir. Və nəticə itibarilə də artıq cəmiyyətdə həm psixoloji baxımdan, həm fiziki baxımdan əlil bir insanı. Yəni, şəxsiyyətin formalaşması bir mənalı olaraq mümkün olmur burada. Bu qədər önəmli bir mövzudan biz bəhs edirik. Və o zaman sual meydana gəlir. Məsələ, hansı problemlər o vaxt müddət ərzində daha çox, nələr o problemlər, hansı risk faktorları yarada bilər və tam tərsinə valideynlərin üzərinə düşən öhdəçilik nədir, nələr etmələri çox önəmlidir ki, bu problemlərlə qarşılaşmasına. Təbii ki, biz az sonra problemlərin hansılardan ibarət olduğunu da açıqlayacaq. Buyurun. Ümumiyyətlə, doktor, qeyd elədik biz indi, yəni sinir sisteminin işləməsi ilə bağlı ki, sinapslar vasitəsilə, yəni bağlantılar, bunu daha çox aydın başa salmaq üçün oxşadarıq nəyə? Təsəvvür eləyin, biz beyindəki bu sinapslar elə bilin hörmüçək toru kimidir və yaxud da bir yazılımdır, bir sistemdir. Kompüter, network sanki qurulmuş bir sistemdir. Və bu sistem, bəli, şəbəkə şəklindədir, amma bu şəbəkə qarışıq deyil. Bu şəbəkədə hər şey yerindədir. Yəni, burada düzdə elektrik axımı vasitəsilə işləyir bunlar məlumatları və bu axım hərə özü proqramlanmış şəkildə hara getməsi lazım olduğunu bilir. Bizim qeyd elədiyimiz bu problem ki, yəni, nələr ola bilər ki, bu sinapsların, yəni deyirik, qəbul eləyir, çünki uşağın beyni elə vəziyyətdədir ki, bu dövr 0-3 yaş arası zərər vermə, mənə lazım olanı ver şəkilində işləyir. Yəni, mən hazır materialam, məni ya inkişaf elətdir, ya məhv et. Bu şəkildə də, kəskin olsa da bu şəkildə də deyə bilərik. Çünki dediyimiz kimi, bu sinapslar, yəni ətrafdan gördüyü məlumatları özündə əks elətdirir. Nə görür? Bir söz var, uyarı. Yəni, ətrafda hansı hadisəni, hansı qıcığı, nəyi görürsə özündə onu əks elətdirir. Bu zaman ortaya çıxır sizin dediyiniz faktorlar. Yəni, deməli, nə şəkildə biz ətrafdan qıcıq verəcəyik, hansı hadisəni görəcəyik, qarşımızda həmin uşaq olacaq. Bəs, yaxşı, düzgün olanlar hansıdır? Yəni, beynin istədiyi o xeyirli, mənə zərər verəni vermə dediyimiz faktorlar hansıdır? İlk növbədə bunları saysaq, bizə bu göz kontaktıdır. Söhbətdir, təmasdır, toxunuşdur, danışıqdır. Yəni, canlı ünsiyyətidir. İnsanın formalaşmasında bu emosiyaların olması çox vacibdir. Bunun əksi, zərərləri desək ki, burada nələr bizə təsir eləyəcək? Doğulan bir uşağı, yeni doğulmuş bir uşağı, indiki dövrdə, son 10 ildə daha deyək, daha çox artıb. Cansız ünsiyyət, məsələn, televizorların qarşısında və yaxud əllərinə telefon vermək, planşetlər vermək.
Bunun nəticəsində gedərək artıq nə olur? Uşağımız heç bir bu hissiyatları hiss etmədən, göz kontaktı olmadan sadəcə izləyir. Amma həyat nədir? Cəmiyyət nədir? Biz izləyici mi olmalıyıq? Yəni cəmiyyətdə izləyiciyik? Yox, iştirakçıyıq. Və iştirakçı olması üçün uşaqla olan kontaktı onların heç biri bizə verə bilmir. Yəni bu cansız ünsiyyət vasitələri bizə verə bilmir. Və burada bizim ətrafımızdakıların, anaların, eyni zamanda yine evdə bir yerdə olanların üzərinə çox böyük yük düşür. Bəzən biz nələr görürük? Baxarkən çox eşidirik bunları. Uşaqları qidalandırarkən, yedizdirərkən əllərinə telefon və yaxud da televizorun qarşısında otuzdururuq və oturarkən də nə deyirik, təsəvvür eləyin, hətta blenderdan keçiririk o yeməyi, sanki maşına benzin doldururuq. Uşaq heç nə yediyinin fərqində deyil, dadının fərqində deyil, ətrafda nə baş verir onun fərqində deyil ki, əslində biz mentalitet olaraq baxsaq, süfrə mədəniyyəti, böyüklərin oturması, orada hörmətin gözlənilməsi, ən azından əziyyət çəkilib, yeməyin hazırlanması, orada olan bərəkətə önəm verilməsi və yaxud da o süfrədə olan müddətdə hamının bir-birindən qaynaşması, günü necə keçdi, nə oldu, nə baş verdi, problemlərin olması, bunların hamısı uşaqların sosiallaşmasında, ümumiyyətlə, insanın xüsusiyyətlərini inkişaf eləməsində böyük rol oynayır. Və nəticə etibarilə biz nə edirik? Uşağa hər şeyi hazır veririk. Yəni, yeməyin dadını belə bilmədən yeyir. Qarşımıza nə çıxır? Hər şeyə qarşısına hazır verilən bir şəxs, bir insan. Sonra da valideynlərdən çox eşitirik, hamımızın istədiyi. Uşağımız müstəqil olsun, öz ayaqlarının üstündə dursun. Mən istəmirəm ki, onun problemlərini həll eləyim. Bu şəkildə sözləri çox eşitirik. Amma buna şərait yaradırıq mı? Amma bunu eləməyə çalışırıq mı? Və bəzən çox eşitirən valideynlərdən, doktor, yox, belə deyirsiniz. Amma uşaqlar axı televizordan çox şey öyrənir. Baxır oradan rəngi öyrəndi, baxır oradan sayı öyrəndi, baxır oradan çox müxtəlif şeylər öyrəndi. Hətta dil belə öyrəndi deyən valideynlərimiz var. Bunun da yanlış olduğunu deyəcəyik. Niyə? Çünki uşaqlar televizoru, cansız ünsiyyəti, belə deyək də, ora baxanda bizim kimi düşünmür oradakı hadisələri. Yəni, dəyərləndirmir ki, orada hadisə necə oldu, nə baş verəcək. O sadəcə orada rəngli bir qutu görür. Ki, hansı ki, o qutuda rənglər dəyişir və dəyişən rənglərdə də tez-tez nələrsə maraqlı, hayküylü hadisələr olur. Beyin hansısa bir əşya haqqında və yaxud da hadisə haqqında fikir irəli sürmək, düşünməsi üçün, onun yaddaşına yazılması üçün, məsələn, quş deyək, misal üçün göstərək. Quş haqqında bir fikir olması üçün uşaq onu təbiətdə görməlidir. Ağaçda necə oturduğunu görməlidir. Quş haqqında eşitməlidir. Onun uçuşunu görməlidir. Və bunlardan özü üçün beynində, belə düz çıxmasa da, quşun bir imicini yaratmalıdır beynində. Yəni, o qutudan öyrənməməlidir. Və bütün bunların hamısını yekunlaşdıraraq deyin və yaxud da yenə valideynlərin diqqətinə çatdırım ki, son illərdə artıq aparılan araşdırmalar bunu göstərib ki, 2 yaşına qədər, hətta belə deyim sizə, Amerikan Pediatrik Dərnəyinin jurnallarında bu mövzulara son 10 ildə çox yer verilir. Yəni nə? 2 yaşından aşağı uşaqlar televizora baxmasın. Fransada isə bu 3 yaşına qaldırılıb artıq. Yəni məncə valideynlər, heç birimiz, hamımız danışanda belə qəlbə salınmış sözlər kimi olmasın. Hər kəs, bütün valideynlər övladları üçün çalışır, onlar üçün ən yaxşı onu eləməyə çalışır. Amma bir şey bilək valideynlərimizə, bir şeyi xatırladaq. Televizor ana deyil, televizor sevgi vermir, televizor baxıcı deyil, televizor susturucu deyil. Biz bunların hamısını uşağımıza təbiətlə, uşaq təbiətə çıxmalıdır, oynamalıdır, yaşıllığı görməlidir, oyunlar oynamalıdır. Yəni, oyunun özü terapiyadır, yəni münasibətlər əsasında nəticələr çıxartmalıdır. Məncə, birinci, mən fikrimi deməzdən öncə istəyərdim bir alqışlar səslənsin həqiqətən də. Sizə təşəkkür edirəm. Amma çox önəmli bir məqam var burada, çox önəmli məqam var vurguladınız. Mən dinləyirəm sizi, heç o qədər zövq verir ki, dedikləriniz. Bir valideyn olaraq mən sadəcə buradan dinlədim sizi, bir həkim və ya bir aparıcı olaraq deyil. Çünki çox önəmli bir məqama toxundunuz. Adətən həmkarlarımız,
programa gelirken konkret olarak deyək ki, tabii ki biz uşaqlardan söhbət gedir, uşaq xəstəliklərlə bağlı danışdığı zaman. Mən ilk nevroloq həkim, nevropatoloq olarak görürəm ki, bu mövzulara da toxunur eyni zamanda. Bu çox önəmli bir məsələdir. Çünki bir beyin, məsələn, mən bir kardiyologum, ürək həkimiyəm. Yəni, insan içəri girəndə mənim qarşıma gəldisə, bir ürəkdən və damarlardan ibarətdir kimi görməliyəm sanki. Əslində elə deyil. İnsan veya bir nevroloqun yanına bir uşağı getirirler veya bir böyük gedirsə, yaşlı bir insan gedirsə, sadəcə beyinlə, mərkəzi, periferik sinir sisteminden ibarətdir anlamına gəlməz. Hələ də qalsın uşaqlardan söhbət gedirsə gəlməz. Çünki bir beynin mərkəzi sinir sisteminin inkişafından danışırıqsa, burada hə, gəldin, bu şikayətlərin var, bu dermanları yazdı, bu proseduralar lazımdır, get. Və filan müddətdən sonra bir də gələrsən deyir. Axı, beyin bizə nə üçün lazımdır? Bizə deyil, birinci növbədə cəmiyyətimizə də lazımdır, onu da demək lazımdır. Bəli. Şəxsiyyəti formalaşdırmalıyıq. Ailəyə töhfə gəlməlidir, övlad bir ümiddir. Bunun üçün beynin inkişafı çox önəmlidir. İnkişaf sadəcə dərmanlarla və ya dediyiniz kimi müəyyən texniki vasitələrlə deyil. Yəni, burada çox önəmli bir məqam ondan ibarətdir ki, görməlidir, hiss etməlidir, yəni bu duyğu orqanları tam anlamında fəaliyyət göstərməlidir. Amma nəyi görəcək, nəyi hiss edəcək? Bu valideynlər bunu üzərində dayanmalıdır. Necə ki, eyni şəkildə siz hal-hazırda bizi görürsünüz, bizi dinləyirsiniz. Bu çox önəmlidir, çünki söhbət sizdən gedir, sizin sağlamlığınızdan gedir. Övladlarınızın sağlamlığından gedir ki, bundan ötəsi yoxdur, inandırım sizlərə. Gedin, sağlamlığını itirmiş bir insana deyin ki, dünyada ən çox istədiyin şey nədir? Görün, sualın cavabı nə olacaq? Hər halda siz də təxmin edirsiniz, cavab nədən ibarət olacaq? Belə isə, gəlin doktor, biz, Fəxriyyə xanım, bu xəstəliklərdən biraz da bəhs edək. Daha çox sizin fəaliyyətinizdə, hal-hazırda, çünki mərkəzi klinikadan söhbət gedirsə, mərkəzi klinika kifayət qədər istər maddi, texniki, təchizat, istər peşəkar kadr baxımından öz sözünü demiş bir səhiyyə ocağıdır, tibb müəssisəsidir. İllərdir artıq bir çox ilklərə, istər əməliyyatlarda, istər müəyyən elmi araşdırmalarda imza atmış bir müəssisədən söhbət gedir. Və bir konsülüm olaraq qərarların ortaya qoyulmasında da ilklərə imza atmış klinikada, elə mərkəzi klinikada deyiriksə, siz də o klinikada çalışırsınız, fəaliyyət göstərirsiniz. Belə bir axın var, belə bir ümidlər var o klinikaya və belə isə statistik olaraq da müəyyən rəqəmlər ortaya çıxmağa başlayır. Daha çox bizim əhalimizdə, bizim populyasiyamızda, sizin xəstə kontingentinizdə hansı xəstəliklərdən 0-3 yaşdan bəhs etdik, uşaqlarda hansı xəstəliklərlə daha çox sizə müraciət edirlər? Sualımız da geniş bir sualdır. Öncə yenə bir xatırlatmaq istəyirəm sinir sisteminin inkişafını. Yəni, nə dedik? Bətin daxili dövrdən 3 yaşa qədər dedik. O zaman belə çıxır ki, uşağın sinir sisteminin zədələnməsi də daha çox bu dövrlərə əhatə eləyəcək. 3 il ərzində. Bəli, daha çox bu dövrlərə əhatə eləyəcək. Qalıcı bir qalıqların verir. Bətin daxili dövrdə ora aiddirmi, yoxsa doğulduqdan sonra? Hətta belə deyək, döllənmədən etibarən aiddir. Yəni, mayalanmadan etibarən aiddir, bəli. Və bu zaman bura aiddirsə, nə deyirik? Yəni, bətin daxili dövr. Bətin daxili dövrdə nə bizim üçün zərərli ola biləcək? Ananın xroniki xəstəlikləri, ananın də qəbul elədiyi dərmanlar və yaxud da şualanmaya məruz qalması, hansısa streslə üzbəyüz gəlməsi, travmaların olması. Bu, bizim anada olan xəstəliklərin nəticəsində ortaya çıxan problemlərimiz olur. Və doğuş. Doğuş bizim üçün çox önəmlidir sinir sisteminin zədələnməsində. Burada olan hipoksik vəziyyətin ola bilməsi, eyni zamanda hipoksiya ilə yanaşı kəllə beyin düzgün idarə olunmayan nə qədər acı olsa da deyəcəyik, hələ bu problemlərimiz ki, baxmayaraq dünyanın inkişaf eləmiş ölkələrində artıq bu problemlərlə qarşılaşılmır. Ancaq biz doğuş travmaları ilə hələ də qarşılaşırıq və bu beyin qansızmalarının aldığı xəsar nəticəsi bizim demək olar ki, bütün həyatımız boyu davam eləyə bilir. Eyni zamanda uşaqlarda fizioloji, yəni doğuşdan sonra, doğuşun yaxın vaxtında və eyni zamanda ilk 3 il ərzində doğuşa yaxın vaxtda deyə biləcəyimiz normal fizioloji ola biləcək sarılığın düzgün idarə olunmaması, məsələn,
ki bilirubin bilirik beyin için zararlı olan bir maddedir. Düzgün idare olunmazsa o zaman beyni zedeleyecek ve geri dönmeyen değişiklik verecek. Bununla yanaşı uşaqlarda bəzən yedizdirmeye çok düzdür. Biz ana sütüne çok üstünlük veririk. Her zaman ana sütü olsun. Bəzən valideynleri düzgün məlumatlandırmayan da uşağın qidalanması, ha yemeyib, bu yemeğini yemez, o birisi yemeğini yer, bir şey olmaz deyirik. Ama nədir? Beyin nəylə işləyir? Oksigenlə və glukozayla. Orqanizmin özünün glukoza ehtiyacı sağlam, yəni normal yeni doğulmuşda 4 saatdan artıq çatmayacaq bizə. Və 4 saatdan artıq çatmayan bir dövrdə nə qarşılaşacaq, qarşıya gələcək, ortaya gələcək? Hipoglikemik vəziyyətdə olan bir uşaq və hansı ki sonra bu beyində geri dönməyən dəyişiklik verəcək. Və bunu bütün həyatımız boyu görəcəyik. Az öncə də dedik, yəni uşaqlar, indi 5 yaşında olan uşaq bizim gələcəyimiz 40 ildən sonra bizim dövlət məmurumuzdur, bizim ölkə başçımızdır. Əlbəttə, ola bilər. Yəni bu şeylərin olması artıq hər mənada bütün cəmiyyətimizi təhlükədə qoyur. Və ümumi olaraq bu şəkildə demək olar ki, bu xəstəliklərin bunlar səbəbindən ortaya çıxa bilər və ümumiyyətlə bu yaşlarda, uşaqlarda nevroloji xəstəliklərdən saysaq birinci yerdə duran epilepsiya. Uşaq serebral iflici, hansı ki hərəkət zonasının zədələnməsi nəticəsində əmələ gəlir. Autizm, yenə dediyimiz o psixososial faktorların yetməzliyi, düzdür, genetik faktor da var dünyada, bunun həl tam olaraq səbəbi bilinməyib, amma son dönemlərdə artması bu psixososial, yəni getdikcə inkişaf edən texnikanın rolunda çox olduğu görülür. Eyni zamanda zəka geriliyi dediyimiz, psixi inkişaf geriliyi, hərəkət pozğunluqları, hərəkətdə olan problemlər uşaqlarda, əzələ xəstəlikləri və bununla yanaşı müxtəlif metabolik xəstəliklər, ki bunları saymaqla qutarmaz, ortaya çıxır. Ancaq yenə də vurğulayıram ki, ən çox görülən uşaqlarda, demək olar ki, hər 100 uşaqdan ikisində, üçündə ki bu müxtəlif dəyişə bilir, epilepsiya görülür. Epilepsiya var. Mən epilepsiyaya ait bir məqama toxudum. Çox maraqlıdır. Təbii ki, mənə də maraqlıdır ki, epilepsiya anadan gəlmə bir problemdir mi, yoxsa qazanılmadır mı, nəyin hesabında yaranır? Xüsusilə uşaqlarda epilepsiya mövzusunu biraz da yer ayırmanızı xahiş edirəm. Nədən? Çünki ədəbiyyatda hər zaman mən tarixi çox sevirəm. Yəni, uşaq vaxtından tarixi oxumağı çox sevirəm. Və tarixdə xüsusilə də bir də təbabətə də meylim hər zaman olduğu üçün tarixdə xüsusilə çox məşhur adların, şəxsiyyətlərin sağlamlığıyla bağlı problemləri də hər zaman araşdırmağı sevmişəm. Məsələn, bir çox imperatorların epilepsiyası olubdur. Məsələn, Roma, Böyük Roma imperatoru Kay Yuli Germanikum Sezar və ya Fransuz Napoleon Bonapart bunların epileptik xəstələr olublar bunlar əslində. Bəli, aktiv. Hətta hər kəsin önündə belə, müharibənin döyüşün ortasında belə epileptik ataka tutmaları olub onların. Və nədənsə epilepsiya sözü hər zaman, bax, bu tip insanların bir növ, bir tərəfdən bu var, bir tərəfdən də bu var və bu bir təsadüfdürmü? Yəni, epilepsiya sözü tarixdə bu qədər çox geniş yayılıbmı? Yəni, kökümü bu qədər dərindir, digər xəstəliklər mi o qədər öyrənilməmişdi? Yoxsa indi mi bəlli oldu ki, bu epilepsiyadır? Anadan gəlmə mi var insanlarda? Kimlərdə görülə bilər? Sonradan mı yaranır? Nəyin nəticəsində və xüsusilə indi hal-hazırda bizi dinləyən analar, valideynlərə də mesaj verək ki, epilepsiya tutmalarının bir müalicəsi varmı, bir sonu varmı, yoxsa elə bununla barışmaq lazımdır və bu şəkildə davam edəcəkmi? Epilepsiya işlədiriksə, əvvəlcə bir istəyərdim açıqlayaq, epilepsiya ümumiyyətlə nə deməkdir, necə bir xəstəlikdir, nədir? Yenə də ilk əvvəldən beynin quruluşuna gələk, nə dedik? Beyində sinapslar var, yəni sinir hüceyrələri, neyronlar bir-birinlə elektriksel aktivitə vasitəsilə, yəni bu dedik tor şəklindədir, bir sistem şəklindədir. Bunun vasitəsi ilə əlaqə saxlayırlar. Epilepsi tutmasında, yəni qıc olmada bu elektriksel aktivitənin anormal, yəni normadan kənar hərəkətidir. Normadan, yəni qeyri-normal olmayıb, qeyri-normal deşarjıdır. Biz o zaman
uşaqda epileptik tutmanı görürük. Bəzən valideynlərə izah edərkən mən bu misaldan çox istifadə edirəm. Məsələn, deyirik, buludlar normal hərə öz yolu ilə gedir, havamız sakitdir, heç nə yoxdur, heç nə hiss eləmirik. Amma küləyin sürəti artsa və yaxud da buludlar sürətlə getməyə başlayanda nə olacaq? Buludlar bir-birinə toquşacaq, göy gürüldüyəcək, şimşək çaxacaq. Bunu oxşada bilirik beynin yəni anormal elektrik aktivitəsinə. Hər öz yolu ilə gedirsə, normal elektrik axımı varsa, heç bir problemimiz ortaya çıxmayacaq. Yox, əgər burada anormal elektrik aktivitəsi görəcəksə, o zaman bizim qarşımıza nə çıxacaq? Epileptik tutma, yəni qıc olma. Amma bir şey var, onu qeyd eləmək istəyirəm, doktor. Yəni, hər gördüyümüz qıc olma epilepsiyadır mı? Yəni, uşaq bir dəfə qıc olma olursa, ona epilepsiya diagnozu qoyub müalicəm eləyəcək. Bunlar da var. Və ümumiyyətlə, dediyiniz kimi, epilepsiyanın yaranmasında hansı faktorlar var, nələr var? Bunları əslində, biraz əvvəl saydıqlarımızla demək olar ki, eynidir, ancaq yenə də xırdalayaq. Birincisi, ən birinci genetik bir yatqınlıq, yəni genetik bir meyilliliyin olduğu söylənilir ki, son günlərdə təkcə bu söyləndi halında yox, gerçəkdən yəni bir çox əvvəllər, bir 5 il əvvəl bilmədiyimiz epilepsinin səbəbini artıq tam olaraq geni tapılıb. Bəli, bu genetik ötürülür bu epilepsi növü. Yəqin ki, bir 5 ildən sonra genetik ötürülən epilepsilərin sayı daha da artacaq. Eyni zamanda genetiklə yanaşı bizim dediyimiz kimi ana bətnindən qaynaqlanan problemlərimiz yenə bilirubinə sarılığa bağlı gələcəyik. Bu səbəbdən ola bilər. Yenə düzgün idarə olunmaması nəticəsində şəkərin düşməsinin, yəni uşağın qidalanması düzgün olmadıqda şəkərin düşməsinə gələcəyik. Yenə də biz travmalara gələcəyik, beyin qanamalarına gələcəyik və eyni zamanda beynin infeksiyon xarakterli meningitlər, ensefalitlər və yaxud da müxtəlif beynin iltihabı ilə gedən xəstəkləri çox eşitmişik ki, bunlar da sonradan epilepsinin yaranmasında səbəb ola bilər. Sizin dediyiniz çox düzgün bir faktlardır. Yəni, mən də xəstələrimə bəzən valideynləri təsəlli yox da gerçəyini demək üçün o şəxsləri misal çəkirəm. Çünki biz də bilirsiniz bu xəstəliyə necə yanaşılır. Niyə bu qədər daha adamlarda da görürük? Əslində, mənim düşüncəm bu xəstəlik dediyim kimi çox olduğu üçün görürük. Yəni, ümumiyyətlə çox var. Faiz olaraq baxsaq, o birisi xəstəliklərdən çox rast gəlinir. Onun üçün də dahi adamlarda da rast gəlmək tezliyinə daha çox rast gəlirik. Ümumiyyətlə, epilepsi, yəni mən çalışıram ki, mümkün qədər, yəni kitab şəklində yox da, bizim anlayacağı şəkildə danışaq. Ona görə, yəni epilepsinin sinifləndirilməsi klassifikasiyasından yox. Yəni, nələri görsək epilepsiyadan şübhələnəcəyik? Hansı əlamətlər bizə epileptik bir hadisə? Və hər qıc olma epilepsiyadır mı? Bunu biraz xırdalanmağa çalışaq. Birinci, belə deyək ki, epilepsiya uşaqlarda daha çox görülür və ilk 10 yaşda daha rahat deyə bilərik ki, ilk 10 yaşın xəstəliyidir. Düzdür, böyüklərdə də olur və daha çox 65 yaşın üstündə biz rast gəlirik epilepsiyaya, böyüklərdə olan şəklinə. Uşaqlarda gördüyümüz bu epilepsiya hər yaşına görə fərqli şəkildə özünü göstərir. Yəni, əhalinin tanıdığı elə adətən küçədə də gördüyümüz bəzi insanlar görə bilər, generalizə tonik-klonik deyilən, yerə yıxılan, əsən, titriyən, tonik-klonik əsmə şəklində deyil də, hər ayına uyğun, hər yaşına uyğun əlamətlərlə özünü göstərə bilər. Məsələn, yeni doğulmuş bir uşağın epileptik tutması necə olacaq? Yalama şəklində ola bilər, dodağını tərpədə bilər, ayağında pedal çevirmək kimi bir hərəkət ola bilər. Ki, bunun fiziolojik olan halları da var. Bunları mütəxəssis mütləq görüb dəyərləndirməlidir. Yəni, valideyn, indi onları qeyd eləyəcəm, hər hadisəni görən valideyn də bu epilepsi deyib təşvişə düşməməlidir. Və yaxud da bizim 0-3-7 ay arasında uşaqlarda ortaya çıxan, əslində, demək olar ki, bilinməyən, amma uşaq epilepsilər arasında ən təhlükəli olan, ən qorxulusu olan, müalicəyə ən çətin tabi olan infantil spazmı deyə bilərik. Ki, infantil spazm demək olar ki, əhali arasında, hətta həkimlərimiz arasında da çox yayılmayan bir növdür. Necə görürük, nə görürük, niyə bunu çox bilmirik bunu, nəyə oxşuyur, nəyilə qarışdırırıq? İnfantil spazmda uşaqlarda ilk başlayarkən gördüyümüz, ki buna Vest sindromu da deyə bilirik, sıçramalar, diksinmələr və yaxud da
sanki arxaya doğru və yaxud önə doğru bir yığılma şəklində, fleksor və yaxud ekstansiyon şəklində bir yığılmalar ola bilər. Valideyn bunu başa düşməyə bilər və yaxud da gedərik uşaq həkiminə, qaz var, kolik var, qaz sancısı var deyə aylarla müalicəmizi gecikdirə bilər və yaxud da, nə bilim, qulağında bir iltihab var ki, uşaq qulaq ağrısı ilə bağlı, qazla bağlı, yəni müxtəlif dərmanlar alar və nəticə itibarilə bu dedik qorxulu bir epilepsi növüdür və gedərək bizim artıq inkişafımızı geri qoyacaq, daha ağırlaşacaq. Onun üçün, yəni bunun üstündə mən daha çox yerə ayırmağa çalışıram VES sindromunun, çünki VES sindromu olan uşaqların, yəni bölsək, üçdə biri demək olar ki, tutmalarını qarşısına ala bilmirik. Üçdə birində mütləq zəka geriliyi inkişaf eləyir, ancaq yerdə qalan üçdə birini biz normal bir fərd kimi cəmiyyətə təqdim eləyə bilirik. Yəni, yenə də valideynlər qorxmasın belə bir şeylərimiz varsa, mənim indi artıq normal 6 ayında görüb 2-3-cü sinifdə oxuyan VES sindromlu uşaqlarımız var. Amma vaxtında üstündə düşərkən, çünki niyə qorxuludur bu? Bu xəstəlik, epilepsinin bu növü elə bir növdür ki, o biri tutmalardan fərqli olaraq uşağın qazandığının hamısını geri qoyur. Yəni, başını tutan uşaq getdikcə başını tutmamağa başlayır. Baxan, izləyən, gülən uşaq getdikcə qazandığı bütün hamısının nevroloji gəlişim mərhələlərini sanki bu uşaqda deyildi, geri qoymağa başlayır. Və geri qoyanda onu irəli gətirmək, idarə eləmək çox çətin olur. Ona görə valideynlərimizdən də, uşaq həkimlərimizdən də çox xahiş edirəm. Yəni, anormal görünən, yəni diqqətimizi çəkən, xoşum gəlmədi, nəsə fərqli bir şeydir və yaxud da uşaq dayanmadan ağlayır. Yenə deyirəm, həkimlərə gedirik. Hər şey eləyirik, bütün dərmanları eləyirik, bütün sistemlərin müayinəsini eləyirik, amma ağlama davam eləyir, heç sıçrama yoxdur. Çox belə, necə deyim sizə, köbut və çox savadsız bir söz gəzir ortalıqda. Uşaq heç danışa bilmir, qucaq uşaqdır, deyək ki, bələkdədir, yəni bizim əvvəlki sözdən ifadə etsək bir məcazi mənada. Uşaq əsəbidir, yatmır, tez-tez ağlayır deyirlər. Biraz da daha dərinə gedəndə canlarını qutarmaq üçün deyirlər ki, kəllə daxili təzyiqi var. Heç əlaqəsi yoxdur. Kim ölçdü onu kəllə daxili təzyiqini? O çox böyük nedir? Mənim yaralı yerim. Məncə də, yəni bütün hər birimizin, bütün valideynlərin yaralı yeridir. Bir çox uşaqların özlərinin yaralı yeridir. Onlara səbəbsiz yerlə elə bir dərmanlar verirlər doktor. Yəni, dəhşət bir şeydir bu uşağa. O qədər, həqiqətən sonradan bir zəka geriliyi yaranır bu uşaqlara tam tərsində. Gerçəkdən yaranır ki, belə bir diagnoz, belə bir xəstəlik yoxdur. Epilepsinin biz, istəyirəm bunu daha davam edəyim, çünki yenə deyirəm, çox bilinmir əhali arasında. Çox ağlayan bir uşaq gəlib yanımıza, gəzib bütün sistemləri araşdırılıb, heç nəyi yoxdur, valideyn deyir, ancaq ağlayır. EEG çəkirik, nə görürük? Hipsaritmi. Yəni, VES sindromunun infantil spazmın spesifik əlaməti və hansı ki, bunun vaxtında üstünə düşməsək, dediyimiz kimi, geri dönməyən dəyişikliklər olacaq. Onun üçün əhaləmizdən, yenə deyirəm, yanılaq, ebi yoxdur, deyək ki, bu deyil. Amma gördüksə, bir sıçramalar, diksinmələr fərqli, diqqətimizi çəkən. Uşaq nevropatoloquna müraciət eləsin. Amma sizin dediyiniz şəkildə, elə olsun ki, yanlış dəyərləndirmələrlə qarşılaşmasınlar. İkinci uşaqlarda rast gəlinən epilepsi əlamətlərindən biri dalma tutması dediyimiz, donma tutması, daha doğrusu dalma növbəti şəklində olan donmalardır ki, 4-7 yaş arasında uşaqlarda çox görülür. Bəzən olur ki, heç valideyn onu görmür, fərqinə varmır. Nə olur? Yaxşı oxumağa başlayan bir uşaq müəllimdən şikayət gəlir. Uşağın belə akademik bacarığı aşağı düşüb. Sanki oxuyur və yaxud diqqət eləmir, oxumağa çalışırmı, çalışmırmı, seçə bilmirəm. Mütləq araşdırmaq lazımdır. Çünki donma tutmasında bizim gözlə baxarkən görəcəyimiz heç nə olmaz. Bu elə anlıq olur ki, uşaq velosipedini də sürə bilir, yeməyini də yeyir həmin anda. Çünki çox qısa çəkir, saniyələr çəkir. Seçməyə bilərik. Onun üçün də valideynlərdən yenə həmin şeyə gəlirik, kontakt, ünsiyyət, yəni valideynin uşaqla olan mümkün qədər vaxtının artırılması, yəni təkcə maddi olaraq övlad böyütmək, onun paltarını dəyişmək, nə bilim, onun maddi olaraq təmin eləmək deyil, fiziki ilə yanaşı, eyni zamanda onun ruhsal,
bütün her şeyini təmin eləməliyik. Onun için valideynlerimizden diqqətli olmağı xahiş edirik. Uşaqların yüzünə soruşsunlar, sorğusal eləsinlər, danışarken düz yüzünə baxsınlar. Yəni, nə qədər çox diqqətli olsaq, o donmaları o qədər çox görəcəyik və vaxtında həkimə müraciət edib qarşısını alacaq ki, dediğimiz kimi, bu da təhlükəli olub, uşağın inkişafında ciddi geriliklərə səbəb olar. Müxtəlif növləri var, tutma epilepsinin növləri var ki, hissi dediğimiz, hiss eləyər ki, sanki qarışqa gəzir və yaxud da hissiyatsızlıq var. Görsəl dediğimiz, oksipital lobundan bağlı, gözünə böyük görünə bilər, əşya kiçik görünə bilər, heç olmayan bir şey görünə bilər. Və yaxud da dialektik tutmalar dediğimiz, nə olur, uşaq anidən bayıldı. Ki bu başqa bir mövzudur, bayılma ilə senkopla qarışdıra bilərik. Ki o tam fərqli də onu çatdıra bilsəm, söyləyəcəm yəni ki, fərqi var onun. Və yaxud da motor tutmalar, motor kompleks tutmalar dediğimiz, ağızda hərəkət, gözdə hərəkət və yaxud da başın bir tərəfə dönməsi. Epilepsi növü var, uşaq sanki bir atak şəklində yerindən qalxır, harasa gedir, elə bilirlər nəyəsə əsəbləşib. Əslində o həmin anda, yəni şuurlu şəkildə eləmir. Getdiyi yerdə baxar, nə olub, nə baş verib, nə olduğunu özü belə başa düşməz. Onun üçün bunların hamısında çox diqqətli olmalıyıq. Yəni uşaqda gördüyümüz hər şeyə qarşı uşaqdır keçər şəklində yanaşmamalıyıq. Və amma qeyd eləmək istədiyim, hər gördüyümüz epilepsi qıc olma epilepsi demi? Bəzən qarşımıza çıxır. Uşaq bir dəfə tutması olub, qıc olması olub. Nə eləyiblər? Ona həmin dəqiqə başlayıblar antiepileptik. Və yaxud da kimsə, ki epilepsiyada çox vacib müayinə üsulu var, EEG. Kimsə bir EEG çəkib, ensefalograma, hansı ki dedik, burada beyin elektrik aktivliyi görülür. Onu görürük. Yəni necə işlədiyini görürük elektriksel aktivitəni. Orada kimsə nəsə kəskin görüb, bir yavaş görüb, aa, epilepsiyada deyə dərmanları başlayıb. Birinci, həm həmkarlarımıza, həm valideynlərə demək istədiyim, epilepsi klinik bir diagnozdur. Yəni, mən EEG-yə baxdım, orada dalga gördüm, yavaş dalga. Buna dərman başladım, olmaz. MRT çəkdim, orada bəyənmədiyim bir şey gördüm, bayılıb epilepsi deyirəm, olmaz. Çünki normal insanların hamısının ondan biri hayatında bir dəfə bayıla bilər. Qıc olma ola bilər. Bayılma deməyək də, qıc olma ola bilər. Qıc olmadan belə köbut da olsa deyəcəm, insan həyatını itirmir, bir şey olmur. Amma bizim ona başladığımız dərmanların zərərlərini hesaba qatsaq, çox ciddi yanlışlar eləmiş olacaq. Və bir də nəzərə alaq ki, dediyimiz kimi, EEG altını cıza-cıza qeyd eləmək istəyirəm. Çünki çox qarşımıza gəlir doktor. Ensefaloqrama, MRT, maqnit rezonans görüntüləmə və yaxud maqnit rezonans daha ondan üstün olan PET, bunların heç biri diagnoz üçün yetərli deyil. Deyil. Aha. Əsas klinikdir. Tutma oldu, necə oldu? Çünki indi texnologiyanın bir tərəfdən pisini danışdıq, yaxşı bir şey var, hamının əlində telefon var. Belə bir şey gördük uşağımızda, valideynlərə hər zaman deyirik, qorxmadan onu çəkəcəyik telefonumuzun kamerasına. Çünki o gördüyümüz bizə çox məlumat verir. Həmin anda özümüzü itirmədən, necə yanaşmaq lazım olduğunu genişləyəcəm, onu həkimə göstərəcəyik və bu sonraki müalicəmizdə bizim üçün çox məlumat verici olacaq. Əslində siz bir sualın cavablandırdınız, hal-hazırda bizə baxır hər halda o xanım. Bir sual ünvanlayıb bir valideyn ki, 3 yaşında qızım var və iki problemi var onun sadəcə. Bir, mütəmadi olaraq dişlərini və bədənini bir neçə saniyəlik qıc olmaq kimi tutur, sıxır, bıraxır. Bir də gecə yatarkən başını ağaclara necə ağaca döyür, o şəkildə başını yatağa döyür bir neçə uzun müddət, yəni arası 10 dəqiqə, 15 dəqiqə belə bir şey. Ondan sonra tam elə vəzifə gəlir düşür ki, artıq bu idmanda, boksda bir knockout deyilən bir hal var. O vəziyyətdə artıq yatır. Və beyin maqnit rezonans tomografiyası müayinəsinin nəticəsində normal çıxıb aparıblar.
sual vermişdi ki, nə edə bilərim? Əslində siz dediniz o halları qeyd etsin. Yəni, əslində belə deyim sizə ki, yenə deyirəm, epilepsi elə mürəkkəb və son zamanlar o qədər normal gördüyümüzdən içinə qarışıb ki. Bu ola bilərmi epilepsi? Belə deyim, əslində suala cavab verərkən, nevroloji müayinə yanaşı olan vəziyyət əvvəlində necə idi, sonra necə oldu? Çünki postiktal dediyimiz bir vəziyyət var, dəyərləndirilib daha düzgün məlumat verilə bilər. Amma xanımımızın dediyi, 3 yaşına qədər 2 yaşından sonra uşaqlarda 2 yaş sindromu dediyimiz bir şey ortaya çıxır. Ki uşaqlarda ərgənlik dövrünü 2 yerə bölürük əslində. Necə, 16-17 yaş, bir də 2 yaş ki, sizin bayaq qeyd elədiyiniz o əsəbilik dediyimiz, əslində uşaq mən artıq 1 yaşını keçmişəm, böyümüşəm, özünün tələblərini yerinə yetirməyə çalışır. İstədiyi olmayanda müxtəlif şantajlar şəklində, qışqırmaqla, əlini sıxmaqla, əlindəkini yerə vurmaqla və yaxud da valideyni qorxudacaq onun istəmədiyi şeyləri eləməklə müxtəlif şəkildə öz fikrini yeritməyə çalışır. Yəni, bir sözlə, bizi idarə eləməyə çalışır. O da ola bilər, amma bizim ürpərmə atakları şəklində dediyimiz, duysal bayaq dediyimiz hissi epilepsiya növü də ola bilər ki, böyük ehtimal ilkinə aiddir, amma belə bir şeylər də var. Və ikinci sualı jactatio capitis dediyimiz xanımın, o da az bilinən, amma qorxulu görünən ki, uşaq yatmazdan əvvəl, əslində o insomniyaların, parasomniyaların bir növüdür, yuxu pozunluğudur. Ciddi qorxulu bir xəstəlik deyil. Uşaq başını götürüb arxa-arxaya çırpacaq. Və hər oyandığında da eləyə bilər, yuxuya getməzdən əvvəl də eləyə bilər. Qorxulu bir şey deyil, adətən müalicəsiz öz-özünə gedir. Dərman verəndə də olur, amma özünün müəyyən bir dövrü var. Yuxu ritmi tam formalaşandan sonra, müəyyən bir dövrdən sonra keçib gedir. Yəni, qorxmayacağımız bir hadisədir, qorxmasın. Amma yenə deyirəm, bəzən indi epilepsiləri qeyd elədik və bir də dedik ki, epilepsiya ilə qarışa biləcək, amma epileptik olmayan vəziyyətlər var. Hansı ki, bunları qarışdırırlar və bunun nəticəsində də çox yanlış hərəkətlər, müalicələr vermiş oluruq ki, bunların ən birinci başında gələnləri nələrdir? Bizim qatılma, deyən nəfəsini saxlama dediyimiz vəziyyətlərimiz ki, bu uşaqlarda 5-6 ayından sonra ortaya çıxa bilər, bəzən altında bir dəmir əksikliyində yatdığını deyilər, amma bəzən normal ola bilər. Nədir? Ağlamanın bir nöqtəsində, pik nöqtəsində ağlayıb-ağlayıb və nəfəsini saxlayır. Bu zamanda bizim gördüyümüz uşağın bəzilərinin avazması, bəzilərinin tonik bir şəkildə yığılması və yaxud bəzilərinin süst düşməsidir ki, bunu epilepsi adlandırıb müalicə eləməyə müalicə eləyənlər var, amma valideynlərə çatdıraq ki, bunun epilepsi ilə bir əlaqəsi yoxdur. Bu, sadəcə davranışsal, biz ilk dövrlər bunu uşaq özü bilərək eləmir, amma sonradan başlayır ondan artıq silah kimi istifadə eləməyə. Mən belə eləyəcəm, valideyn qorxacaq və mənim istədiyimi yerinə yetirəcək. Əslində, bunun müalicəsində mənim hər zaman valideynlərə dediyim, həmin ananı otaqdan çıxarmaqda ən çox panikaya düşən, çünki ana olur. Və uşaq bir də görəcəksiniz, nəfəsini saxladı, getmədi, yəni o vəziyyət olmadı. İkinci bizim qarışılabiləcək vəziyyətlərimizdən biri də bayılmaların olmasıdır, senkopların olmasıdır ki, senkoplara uşaq durdu, qəfildən yerindən qalxdı, vazavaqal senkop dediyimiz və yaxud da məktəbdə idi, səhər yeməyini yeməmiş getmişdi, valideyn dedi, tak deyə yıxıldı uşaq, amma qısa vaxtda özünə gəldi və yaxud da yorğun idi, hava isti idi bu bayılmaları. Düzdür, yenə dedim, epilepsinin bayaq qeyd elədim, belə bir növü var, amma başlaması, çəkmə sürəsi, ondan sonraki vəziyyət, uşağın özünün hiss elədikləri bizə bu diaqnozumuzu qoymaqda və qorxulu olan bir, daha ciddi yanaşmamız lazım olan, qorxulu deməyim, xəstəliklə, heç qorxmayacağımız bir problemin olduğunu seçməkdə bizə kömək eləyəcək ki, çox sıx təkrarlayarsa senkop, amma o zaman kardioloji tərəfdən onu inkar eləməliyik. Yəni, çox tez-tez gündə 10 dəfə, 15 dəfə sürərsə, o zaman bir kardioloqun müayinəsinə göndərərik. Yəni, onu inkar eləməliyik. Orqanik, orada bir kardiyak tərəfdən bir probleminiz varmı? Və doktor, qeyd etdiklərimiz kifayət qədər önəmlidir, amma çox təəssüflər olsun ki, məhdud zaman çərçivəsindəyik, bu efir zamanıdır. Bir neçə saniyə, təxminən 30-40 saniyə də zamanımız var. İstəyərdik ki, sizin tövsiyələrinizi, xüsusilə analara təbii ki, valideynlərə məsləhətlərinizi dinləyik. Əslində, mən yenə epilepsi ilə bağlı demək istəyirdim. Valideynlərin epilepsi diaqnozu qoyulanda çox depresiya düşdüyünü, yəni dəhşətli bir xəstəlik olduğunu qəbul edirlər, elə qəbul eləməsinlər. Epilepsiya 90% sağıla bilən xəstəlikdir. Əlbəttə ki, düzgün olan müalicə ilə, düzgün olan yanaşma ilə, düzgün olan dərmanlarla. Onun üçün 90% sağıla biləcək xəstəlik üçün uşağımızın psixologiyasını və öz psixologiyamızı
korlamayıp lazım olan şekilde kontrollerimize gidip lazım olan muayenelerimizi eləyib ve sağalacağımız her şeyin normal, bu epilepsi olan uşağında cemiyetin normal bir ferdi olacağına inanmamızdır ve yeni doğa ilk dövründe de yine deyirəm uşaqların bu psixososial yani inkişafı için, insan kimi yetişmesi için, emosiyaların inkişafı için, nitkinin inkişafı için ve bu bütün cem şeklinde toplayarak tam insan deyəcəyimiz bir varlık olması için, dediğim kimi təkcə yedizdirmek, içizdirmek, paltarını değişmek yok, hem ruhi hem maddi olarak her şeyle təmin olamayız. Ve tabii ki doğru düzgün ünvanını da biz size təqdim edirik. Düzgün mütəxəssisləri, işinin ötəsindən gələn həqiqətən də peşəkarları biz size təqdim edirik. Doğru düzgün ünvanları da biz size təqdim edirik. Ve mən istəyirdim Mərkəzi Klinikanın telefon nömrələri tekrar görsənsin. Ve mütləq uşaqlarınızla bağlı nevroloji, her hansı bir müayinə ihtiyacı varsa, ki her zaman da bu müayinə ihtiyacımız var, bu telefon nömrələrini zəng etməyiniz lazımdır. Ve məsələ Fəxriyə xanım mərkəzi klinikada çalışır. Müraciət edin övladlarınızı peşəkarlara və təbii ki, həqiqətən də söz nəsil mənasında möhtəşəm sağlamlıq ocağına, səhiyyə müəssisəsinə, mərkəzi klinikaya əmanət edin deyirəm mən sizə. Təşəkkür edirəm gəldiyiniz üçün, vaxtınızı ayırdınız. Mən təşəkkür edirəm. Minnətdaraq sizə qeyd etmək istəyirəm ki, bugünkü studiyamızın qonağı mərkəzi klinikanın uşaq nevroloqu, yəni pediatr nevropatoloq Fəxriyə Həsənova idi. Biz de programın ikinci hissəsinə dedik ki, başlayacaq ve ikinci hissədə dedik ki, şəkərli diabet xəstələri özlərini necə bilə bilərlər ki, onlar şəkər xəstəsidir. Bəzən onu bildirəcək, amma təbii ki, öncə insulin dediyimiz bax bu hormonun özəlliyi nədir? Və xüsusilə də endokrin sistemləri, vəzlərimiz haqqında gəlin mariflənək. Orqanizmdə hüceyrələr, toxumalar, orqanlar və orqanlar sistemi vəhdət halında işləyir. Bu proses humoral üsulla və sinir sistemi ilə tənzim olunur. Humoral üsul dedikdə bütün orqanizmdə gedən müxtəlif prosesləri tənzim edən kimyəvi maddələrin təsiri başa düşülür ki, bunlara bioloji fəal maddələr deyilir. Başqa sözlə isə onlar hormonlar adlanır. Bədəndə hormonları xüsusi orqanlar, yəni vəzlər sintez edir. Vəzlər üç cür olur. Xüsusi axacaqları olan vəzlər, xarici sekresiya vəzləri adlanır. Hormon baxacaqlardan bədənin orqanlar boşluğuna yaxud da dərinin üzərinə ifraz olunur. Xarici sekresiya vəzlərinə ağız suyu, tər, göz yaşı, mədə vəzlərinə aid edirlər. Ayrıca axacaqları olmayan və ifraz etdiyi hormonları birbaşa qana ifraz edən vəzlər isə daxili sekresiya vəzləridir. Bura hipofiz, epifiz, qalxana bənzər vəz, çəngələ bənzər timus vəzi, böyrək üstü vəzlər daxildir. Axacağı həm qana, həm də boşluqları olan vəzlər isə qarışıq vəzlər adlanır. Bu vəzlərə isə mədəaltı və cinsiyyət vəzləri aiddir. Mədəaltı vəzin ifraz etdiyi hormon insulin adlanır. Bu hormon qana daxil olub, vücudda karbohidratlar mübadiləsini tənzim edir. Qara ciyərdə toplanmış glikogenin şəkərə çevrilməsini tormozluyor. Yalnız normal miqdarda verilməsinə imkan yaradır. İnsulin hormonunun az sintez olunması qanda şəkərin xroniki artmasına səbəb olur. Bu zaman da şəkərli diabet xəstəliyi meydana çıxır. Hazırda dünyada 240 milyondan çox insan bu xəstəlikdən əziyyət çəkir. Hər il yer üzündə vəfat edən insanların 5%-i məhz diabet nəticəsində dünyasını dəyişir. Təcili tədbirlər görülməsə, bu rəqəmin növbəti 10 ildə 50%-ə qədər artacağı ehtimal olunur. Hormonlar azacıq miqdarda olduqda belə öz təsirini göstərir, yəni onlar yüksək bioloji aktivliyə malikdirlər. Müqayisə üçün deyək ki, 1 qram insulin 125 min dovşanın qanında şəkərin miqdarını azalda bilər. Embrional inkişafın müxtəlif dövrlərindən başlayaraq daxili sekresiya vəzlərinin ifraz etdiyi hormonlar organizmin böyümə və inkişafına təsir göstərir. Vəzlər arasında qarşılıqlı funksional əlaqənin mövcud olması hesabına orqanizmdə tənzim edici humoral sistem əmələ gəlmişdir. Bu sistemdə hipofiz həlledici rol oynayır. Mərkəzi sinir sistemi ilə hipofizin funksiyasına və eləcə də bütün daxili sekresiya vəzlərinin fəaliyyətinə tənzim edici təsir göstərir. Bəli, biz başladık ve qeyd etmek lazımdır ki, şekerli diabet hakkında danışmışken
çox önəmli məqam ondan ibarətdir. Şəkərli, təkrar vurğulayıram bunu, şəkərli diabet xəstəliyinin özəlliyi ondan ibarətdir ki, bu bir xəstəlik deyil, bir həyat tərzidir. Gərək yaxalanmayaq bu xəstəliyə, yaxalandıqsa artıq həyat tərzidir. Yəni, nəzərə alarsaq problem olmaz. Nəzərə almaq nədən ibarətdir? Təbii ki, bu ayrıca bir mövzudur, bu haqda biz danışacaq. Amma nəzərə almazsaq, qəfləti ölümlər yarada bilər. Yəni, bir anda insult, miokard infarktı və s. kimi problemlərlə meydana çıxa bilər. Niyə qəfləti? Çünki öncə sinir uclarının iltihabı uğratdığı üçün ağrı deyilən bir simptomu hiss etmirlər belə insanlar və şəkər xəstələri, 5 ildən artıq şəkər xəstəsi olmuş insanlar, xüsusilə 10 ilin şəkər xəstələri qəfləti olaraq dünyalarını dəyişə bilərlər problemi var və mütləq belə insanlar müraciət etməlidirlər. Bizim hətta Instagram ünvanımıza da, şəxsən mənim ünvanıma da yaza bilərlər, onlara yönləndirərim və lazımı məsləhətlər də ayrıca verə bilərəm onlara. Bəs şəkər xəstəsi olsa bir insan onu necə hiss edə bilər? Birinci məsələ, birinci deyək ki, qanda glukozanın glukoza miqdarı yüksək olur. Glukozanın miqdarı yüksək olur. Bu nə deməkdir? Yəni, qida parçalanır qanda, glukozaya çevrilir. Glukoza bizim hüceyrələrimiz üçün enerji mənbəyidir. Mənim burada danışdıran, ayaq üstə tutan, siz orada mənə baxırsınız, izləyirsiniz. Bizi danışdıran, hərəkət edən, əhval-ruhiyyəmizi yaxşılaşdıran glukozadır. Amma beynimiz üçün isə, beyin hüceyrəsi üçün qidasıdır glukoza. Yəni, bu önəmlidir. Amma glukozanın miqdarı qanda yüksək olur. Necə olur, yüksək olur? Deyək ki, bu bizim hüceyrələrimizdir və damarın daxilində, bax bu şəkildə, burada da damarımızdır bizim. Qan bu şəkildə axır, deyək ki, bir istiqamətdədir və nəticədə nə baş verir? Qanın tərkibindəki glukozalar hər biri bu hüceyrənin içərisində keçməlidir ki, hüceyrələr canlansın, yəni enerji daxil olsun onlara, yediyimiz qidanı mənimsəyə bilək bir sözlə. Nə baş verir o zaman? İnsulin, mədaltı vəzin ifraz etdiyi insulin hormonu isə məhz bu hüceyrələrin qapısının açarıdır. İnsulin bu qapını açarsa, qıfılı açarsa, o zaman glukozalar hüceyrələrin içinə daxil olacaq. İnsulin çatmazlığı olarsa, o zaman nə olacaq? Glukoza qanda qalmış olacaqdır. Hüceyrələrin içərisində kifayət qədər yetərincə keçə bilmir. Və qanın beləcə tərkibində glukozanın miqdarı artıq olmuş olur. Bu bir məsələ. İkinci məsələ, ikinci səbəb nə ola bilər? Yorğunluq. Niyə yorğunluq? Dedik ki, qeyd edirəm mən bura, yorğunluq və xüsusilə yuxululuq, burada depresiyalar və halsızlıq kimi də özünü göstərə bilər. Nə deməkdir? Hüceyrələrin, az öncə çəkdiyimin böyüyünü çəkirəm, hüceyrələrin içinə daxil olan glukoza və hüceyrə, daxil olan glukozaların miqdarı azalarsa, hüceyrələrimiz içində enerji mənbəyi azalmış olacaqdır, bir. İkinci, beynimiz üçün qeyd etdik ki, qida mənbəyidir və beyin hüceyrələrində də glukozanın miqdarı beləcə aşağı olmuş olacaqdır ki, bu da yuxululuq və yorğunluq kimi özünü göstərə bilər. Üçüncü məsələ deyəcəksiniz ki, şəkər xəstələrinin artıq miqdarda su qəbulun olması, bəli, bu məsələ də var, amma üçüncü mən bunu vurgulamaq istəməyəcəm. Üçüncü məsələ ən böyük problemlərdən biri, xüsusilə aşağı nahiyələrdə göbək və göbək ətrafı nahiyələrdə piylənmənin olması. Yəni, piylənmə. Piylənmə nə deməkdir? O deməkdir ki, şəkərin miqdarı qanda artıq olduğu zaman depo şəklində formalaşır, hüceyrənin içərisində daxil ola bilmir və nəticədə bu depolamanın səbəbi isə insulin müqavimətinin artıq olmasıdır ki, bax, bu üç səbəbdən də şəkər xəstələri özlərini ələ verə bilərlər. Beləliklə, biz bugün proqramın birinci hissəsində danışdıq uşaqlarda nevroloji problemlərdən, proqramın ikinci hissəsində isə danışdıq ki, şəkər xəstələri necə bilərlər ki, qanda şəkərin səviyyəsinin yüksəkliyindən, yorğunluq və piylənmədən onların şəkər xəstəsi olduğunu anlaya bilərlər. Nəticədə hamısı deyir ki, gözəl bir söz var, ayının min oyunu bir armudun üzərindədir. Tək bir əmanətimiz var, can sağlığımız, ona təbii ki, sahib çıxmamız lazımdır və bunun üçün də sağlam olmaq çox önəmlidir. Əgər sağlam olmazsa, həyatımızı da duymaq, hiss etmək kimi gücümüz və qabiliyyətimiz qalmayacaq. Gəlin, həyatımıza rəng qatmaq üçün birinci sağlamlığınızı möhkəm edək, çalışaq sağlam olaq. Hələlik.